Daşkənd kənd sakini Dünya Maliyevkana 2017-ci ildə mənim qonşum Dünya Maliyev Şükür mənə hədə qorxu gələrək həyatını od vurub yandıracam, məni hədələdi. Qapımda sütləşdirdi, ustamı qobaladı. Bununla 6-cı dəfədir mən bu YouTube-ə çıxıram. Mən müraciət edirəm. Baş prokurorluğa da davuşdan mən müraciət edirəm. Amma nəticəsi olmadı. Ona görə nəticəsi olmadı. Bərdədə o qədər harınlanmış məmurlar var ki, qudurvançılıq başarılıq gelir. İnsanları çöktürüblər. Zulüm verirlər insanlara. Mən daxilçilərə 100 qədərini məlumat verdim ki, tədbir görün qonşum haqqında. Heç bir tədbir görmədilər. Niyə? Cinayətin arxasında alçaq, şərəfsiz insanlar dayanıb. Ona görə də bu cinayəti gizlətdilər. Mənim həyatımda 1400 presini yandırdılar. 2 dənə malım yoldu. Ondan sonra otumun çardağı, malımın çardağı. Hətta mən sözü kəsə deyirəm, da çox danışmıram, YouTube-da çox şeyləmişəm. Gecə 3 gündən sonra qapıma 2 nəfər də baskıya gəldi. Süleymanov Rəşid Bərdarov icra hakimiyyətini memar işləmiş. Və hətta onun maması oğlu Əhmədov sahib. Yenə də Daxilişlər Nazirliyinin ünsiyyətlərinin məlumat verdi. Heç bir tədbir görmədilər. Hətta mənim oğlum orada bir kəlmə qatı deyir ki, prezident kənd təsərrüfatını inkişaf elətdirir. İşkili vəziyyətə qatı prezident kimdə? Mən bunu Bərdarovun prokurorluğuna, Bərdarovun polis şöbəsinə, ərzə ilə, izahatla verdim. Gecənin o vaxtında heç bir tədbir görmədilər. Niyə? Ona görə ki, bunların əlləri uzundur. Bunlar cinayətkar bir insandırlar. Yoxlaya da bilərsiniz. Bərdarovun basını da qəbul oldum mən. Mən hadisəni danışandan sonra prokurorluğa zəng elədim ki, bu nə hoqqadı çıxardırsınız. Təcili bu cinayət işləsin. Kərim Fəxrəddin Məmmədov deyir ki, Bərdə prokuror, başdır, başdır. Mən getdim qəbuluna qatı deyir ki, qoy hələ Pajanın rəyi çıxsın. Rəyi çıxandan sonra şey eləyir. Pajanın rəyi də çıxdı. Pajanın rəyini gizlətdilər. Heç mənə bildirmədilər. 3 aydan sonra qərar çıxartdılar. 6 ay qərarı gizlətdilər. Getdim, gəldim. Allah verdi Əbu Zərif, Bərdənin prokuroru, mavini. İndi Gəncə göndərdilər. Güya buranı düzəltdi, indi oraya göndərdilər. Məni qəbul eləmədi. Mənim bu boyda həyatım od vuruldu. Gör, neçə nəfər cinayət arxasında durdu. Bunlara Allah ölüm versin. Gör, bir insanın həyatını od vurub yandırasan, belə bir alçaq insanlar da cinayət dalında durar. Mənə dedi, Bərdənin de, reisinin mavini, Əflatın müəllim, mənə təhlil elədi ki, sənə bir hissəsini verib bulun, bu cinayətdən əl tutar. Mən buna razılaşmadım. Təzədən sabahsı gün mənim vidadi Süleymanov çağırıb, zəng edib qonşumunla, yavərlə adına ki, səni və daha çağırıb. Xeyr olar, sən bəs belə-belə, bilirsən nə var, aradan nə olub-olub, gəl bu pulun bir səsini sənə verək, bu barışıqa gir. Mən ona bir kəlmə dedim ki, mənə deyən ziyan ödəniləcək, hətta məhkəmək adından da bundan kağız alınacaq, cinayətkardan. Ondan sonra mən razılığa gələrəm, yoxsa mümkün deyil. Mənim sözüm bunları pis təsir elədi. Bunlar bilirsən, soğundan pul tapmış adamdırlar. Vaxtı ilə bunlar pul görməyəndə, indi pul tapdılar. Bunlar prokurorun qohumudur. Allah qədər üzər evin. Bərdənin başçının qohumuydu. Ona görə qardaşı memar qoydu. Ona görə də getdilər, qərar qəbul, qərar da gizlədirlər. Gedən prokurorla deyirəm, qərar ver, deyir, hələ qərar qəbul eləməmişik. Halbuki qərarı gizlədirlər. Qərar çıxandan sonra nə yazıb orada? Yazıb ki, 200 malaziyan deyir. Burada o çardar, talvar elə bir şey yoxdur. Amma halbuki müstəntiq Bayramov mütəllim işi mənim həyatımda dolmuyub. Qapıma gələn Bəli İsmailov olub. O da yazdığı izlətlərin hamısını gizlədir. Pajar rəyini gizlətdilər, fotoşəkilləri gizlətdilər. İki dəfə o qərar qəbul edir. Vəkil tutum getdim Bakıdan, Yavər Hüseynli Cəmaloğlu. Buradan tutmadım ki, bunların əl uzunuydu. Bunlar hər yerə əlləri gelir, bunlar prezidentə sayandırır, hörmətli prezident. Bunlar o qədər harınlıqlar. Bir gecə insanın qapısına baskıya gələr, qapında ailəm, uşağın uğurla təhqir edir ki, sənin hələ damını rüsək dağılacaq. Niyə? Mən sual verirəm. Bu şərəfsizə deyən yoxdur ki, sən kimsən ki, sən mənim qapımı sökü dağılacaq. Ay şərəfsiz alacaq. Mən Azərbaycan vətəndaşıyam. Mən Suriyadan gəlməmişəm, nə də başqa ölkədən. Mən artıq ölkədə yaşamaq istəmirəm. Hətta mənə xəbər də göndər, eləmək evimi də satdırım. İndi mənim gəlsin o evimi satdırsın, görürüm, nə deyib satdırır. Bunlar nə qədər alçaq vəzifəli insandırlar. Bunun qardaşı Vidadi Süleymanov. Sən məni çağırdın, təhlil elədin. Mən də razılaşmadım. Sən indi Bərdarovun, indi Yarızadında Zərfəli Məktəbinin direktoru işləyirsən. Amma halbuki səni Bərdarov Yemdaş Kənd Məktəbindən qovdular rüşvət qorxusunda. Hətta sənin indi yaxınlarda, bu yaxınlarda da hörmətli prezident.
Şəmkir rayonu deməli, jurnalistik gəlbinə çəkiliş yaparmışdır. Ona da hədə qorxu gəlmiş ki, səni içəri soxduraq. Bunlar görünə qədər harunifsə deməli, insan saymırlar. Geri şükürün arxasında da şükürməyən həyatımı odur yandırıb. Bunlar da deməli, bunlar qoçudurlar. Hörmətli prezident, mənə çox adam verir. Dedi ki, sənin polis rəisi heç bir işinə baxmayacaq, sənə nə verir, ged onu götür. Ona görə ki, polis rəisi baş prokuror Zakir Qaralovun bacısının yeznəsidir. Onun əmsi oğlu da Cavanşir Məmmədovdur, nədir? General işləyib, indi Fransada oturub. Get, nə verilər götür. Dedim, götürməyəcəm. Mənə hədə qorxu gəlirlər. Mənə əgər bir nədən zərər deyəsə, bil ki, bunlardandır. Mən hörmətli prezident, sizdən xahiş edirəm. İndi təzdənən bana 3 gün bundan qabaq məktub gəlir, baş prokurorluqdan mənim. Təzdənən məktub gəlir ki, sən işinə təzdən, nətər baxacaq sən mənim işinə? Sən 2 ildir mənim işinə baxıb baxmırsan. Mənim vəkilim bu məktublara bax. Gedirəm, bu belə məktub gəlir. Bir məktubun birinə deməli polis rəisindən, nə prokuror bu işə baxmır Allah hamd olsun. Quranı and olsun. Müstəntiq 4-cü qərarda Aqil Əliyev müstəntiq. Mənim şahidlərim var, 9 dənə şahidim var. O 9 dənə şahidlərin hamısına təzif göstərdir ki, eləməmək istəyir içəri soxduram. Bu nə deməkdir? Mənə də qayıtdı deyir ki, kişi, sən çox qur çıxırsan, eləmək səni, bax bu şükürlə bir əsəni məhkəmiyə verir, səni içəri soxduracaq. Bunların fikri nədir? Cinayəti deməli törədən bunlardır. Bunlar mal oğursun içəri soxub pul alıb buraxırlar. Ona görə də bax bu cinayətdə bunların hamısının əli var. And olsun Allah hörmətli prezident, göydə Allaha and olsun. Bu cinayəti törədən mənim qonşumdur, arxasında durur Süleymanovlardır. Ona görə ki, bunların əli uzundur. Bugünə kimi də məni hədələyirlər. Xahiş edirəm sizdən, dəfələrlə xahiş edirəm. Mənim bu işimə baxasınız, qiymət verəsiniz. Görün, bir kişinin həyatını od vura göndərəsən, cinayətin arxasında gör kimlər dayanır. Gör, bu nə deməkdir, bir belə haqsız yaşamaq olar. Bu millət niyə qalxır elə? Ona görə ki, prokurorluq, reis, memurlar hər yerdə cinayəti gizlədirlər, xalqı da sizin üstündə qaldırırlar. Ona görə də xalq məcburiyyət qarşısında qalır. Mənim özüm 2 ildir məcburiyyət qarşısındayım. Məcburiyyət qarşısında kesən müraciət edirəm. Xahiş edirəm. Mehriban xanım, siz də baxın, evladlarınız baxsın o YouTube-a. Görsün bir nəticə çıxsın. Mənim çəkdiyim, evladımın çəkdiyi şəkilləri öz həyatımda yarın hadisəsini. Aqil Əliyev, müstəntiq, Bərdoroy müstəntiqi, pajar rəyini gizə gözlərinə rəy çıxardı. O şəkillər qoruyub qoyurlar ki, pajarın şəkilidir. Ay qardaş, mən bu şəkilləri polis şöbəsinə, baş prokurorluğa, Bərdənin prokuroru göndərdiyim şəkillər indi qoxlanırlar. Halbuki mənim qapımda, həyatımda pajar ne, qonşuda həyatda, qonşu tərəfdən yanğın baş verəndə pajar oraya gedir. Yanğın ilkin çəkiliş olur. İlkin çəkiliş oradan çəkdi, o çəkilişdə polis şöbəsi gizlətdi. Niyə? Bunların marağı nədir? Rüşvət. Bir kişinin həyatı od vursunlar, bunlar rüşvət alsınlar, bəy kimi dolansınlar. Allah heç xeyir verməsin bunların, bax belə dolaşırlar. O cinayətdə kimin əli varsa, Allah onun balasını öldürsün. Heç ilah amin, amin deyirəm, yenə də deyirəm, mənim mallarım, bax bu yanan mallarım kimdə, cinayətdən əxasını balalar yansın, evlatlar yansın, özlərinə də Allah ölüm versin. Lənətlikdir, Allahın dostu bunlar lənətlik bu cinayətdə anladırırlar. Hörmətli prezident, mən yenə müraciət edirəm sizə, sən xahiş edirəm, sözümü də buna tutarım. Bugündən sonra da nə YouTube-a çıxar söylədim, nə sözüm desin, məni də öldürsələr, bildirən ki, bax bunların əlindəndir. Bir günə ki, mənə nə qədər hədə qorxu gəlir. Mənə aidib, Əliyev mənə hədə qorxu gəlir ki, səni şəhər soxduracaq. Amma mənim vəkilim indi yenə vəsadət qaldırıb. Şahidlərin zadını aparıb özü verib baş prokurorluğa. Halbuki Bərdənin prokuroru heç bir dənə mənim deyilə, bir dənə şahidlərim deyilir. Yox, həyatı boyu. Elə müstəntiq nə yazır, polis şöbəsindən nə danışırlar, o qərarı da qəbul ediblər. Bu da bunların işidir. Bunların işi nədir? Cinayət işi, cinayəti gizlətmək, rüşvət alıb da özləri üçün dolanmaq, öz ballarını dolandırmaq. Kefdən, mən də ki, yanmalıyam. Mənim sözüm bu qədər. Xahiş edirəm, mənim cinayət işimdə, qonşum tərəfində, mənə törəldən ziyanı, mənim qapıma gecə başqa gəlməklərinin haqqına tədbir görəsiniz. Mən xahiş edirəm, baxın, ekspert olmayın mənim həyatımda. Bu boyda yanıqın olan baş verən hadisəni bunlar özləri ekspert təyin edib. Güya 3700 manat mənə ziyan edib. 1450 presin gör nə qədər pul edir. 2 malın nə qədər pul edir. Amma bunlar yazır ki, mala 200 manat ziyan edir. 200 manat dərdən heç gör keçi verirlərmi? Bir banalı keçinin qiyməti 500 manatdır. Amma mənimkidən çizgi malımın qiyməti 200 manat oldu. Bu pol şöbəsində. Ona görə ki, bax bir belə haqsızlığın qarşısından gör. O böyle çardağım yandı. Heç birinə qiymət yox. Cinayəti gizlətmək, cinayətin arxasında dayanan Allah balasını öldürsün. Şərəfsizdir adam, nə bilərəm. Bax, məni öldürsələr də
Göydə Allahdan qorxuram. And olsun Allah. Mən belə insanlardan, şərəfsiz insanlardan həyatımı qorumaram. Xahiş edirəm, belə qudurvan, belə məmurlar haqqında, belə şərəfsiz insanlar haqqında tədbir görürsün. Gör, Suriyada yaşayanların heç qapısına belə basitə gəlirlər. Gecənin o vaxtında, gecə saat 12 elimdə gəlir. Kim kimin qapısına gələr basitə? Dur, sən kimsə mənim qapıma basitə gəlirsin. Şərəfsiz alçaq. Nədir bir növr polisdə işləyib, bunun özlə məmur memar işləyib, bərdənin memarı. Bəs sənin heç qatılar? Rüşvətlər üstündə, yeyinti üstündə, villa qaldırdın milyonluq. Başına gəlsin o villa sənin, devletin pulla qaldır, sənin Lexus maşını, sənin işlədə baban görməz Lexus maşını. Xahiş edirəm bu haqda tədbir görəsiniz. Bu milləti bunlar görəcək axır vallaha.